Həzrət Əlinin bir dostu var idi, Əbu Zər adında. İmam bu hədisi ağlayaraq danışırmış. Xoş Əbu Zər kimlərin halına ki, Əmir Əl-Müminin onların barəsində ağlayaraq danışır. İmam bunu neçə kisə qızıl göndərdilər xəlifə Əbu Zər üçün. Göndərdi, gətirdilər, qoydular Əbu Zərin qabağına. Dedilər, Əbu Zər, arada xəlifənin də yanına gəl. Əbu Zər Əlidən əl çəkir. Əbu Zər dedi, siz məni təhqir elədiniz. Neçə kisə qızıla satın mən Əlini. Siz mənə niyə qızıl gətirmişsiniz? Məgər mən satışa çıxartmışam Əlini. Götürün, gedin. Xoş Əbu Zərin mərdliyinə. Bura qədər ki, ağlamalı deyil. Ya Əmir Əl-Müminin, niyə ağlayaraq danışırdın? Burada Allah'a and olsun, Əbu Zər onları geri qaytaranda 4 gün idi ki, nə özü, nə də ailəsi yeməyə heç nə tapmırdılar. Yaxşı ki, dünyada belə insanlar olub. Əlinin istəyi bizdən, bax, belə bir qüdrətə çatmaqdır, mənəvi qüdrətə. Əli bizdən bunu istəyir.